أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دار الدين الأجدار دار المسلمين Təbidir ki, yaşadığımız İslam dini, sevdiyimiz və sevə-sevə izlədiyimiz bu din Allah tərəfindən endirilmiş bir dindir. Buna heç bir müsəlmanın da qəti şübhə yoxdur. Bu din Allah tərəfindən endirilmiş və qanunlarını da Allah qoymuşdur. O qanunları bizə ya Allah Subhanahu taala özü bilə baş Quran-ı Kərimdə çatdırmış. Və ya hətta ki bəzi qanunları öz rəsulu Məhəmməd sallallahu alayhi və sallam tərəfindən bizə xəbər göndərmişdi ki bu əməli edin, bu əməli etməyin. Bu aylarda bu işləri görün və ya hətta görməyin. Bəli, dəyərli müsəlmanlar, biz ümmət olaraq Kim Allah və onun rəsulundan dəlil gətirərək dində bir işi görürsə, o adam ən etibarlı adamdır. Və danışarkəndə Qurandan və hədisdən dəlil gətirirsə, ona etibar edin. Bu ümmətin arasında ən çox yayılmış bidəətlərdən biri də Rəcəb ayını xususiləşdirmək bidətdir. Rəcəb ayı, yəni qarşıda gələn ayımız. Sabahtan Rəcəb ayı başlayır. Rəcəb ayı barəsində nə olar, nə olmaz Quran və sünnədə olanları sizin diqqətinizə çatdıracağam. Burada olmayan heç bir şeyi etmək bizə düşməs. Təsəvvür edin. Allahdan ən çox qorxan şəxs Məhəmməd sallallahu alayhi və sallam idi bu ümmətin içində. Onun etmədiyi bir işi biz nə qədər möminik ki, biz onu edək. Təsəffül edirsiniz? Eee, bəzi müsəlman ölkələrində Türkiyə kimi, Orta Asiya kimi, çox bir neçə Ərəb ölkələri kimi ölkələrdə məşhur yayılmış Rəcab ayına məxsus namazlar, oruclar vardır. Halbu bu ki bu İslamın 4-cü əsrində ortaya çıxmış bir bidəətdir. Ne Allahın Resulü, nə onun sahabeləri, nə ondan sonra gələn 4 imamlar, Abu Hanifə, İmam Malik, İmam Şafii, İmam Əhməd nə də ki Əhləbeytdən olan elm adamları, imamlar heç biri bunları etmemiştirler. İnanın ha değerli Müslümanlar. Onlar bunu etmeyebilirler. Ama bugün bazı e, dini heç emelli başlı bilmeyen, özü heç ümumiyetle dini yaşamır. Yani bütün ayları keyf edir. Hə, Rəcəb ayı gələndə Türkiyədə dolur, daşır Ragaib namazıyla. Ragaib namazı, eşidərsiniz, rəqaib qandili deyirlər. məcətlər dolur, daşır, ibadət edirlər. Yenə Rəcəb ayı çıxan kimi başlayırlar öz işlərinə, öz keyf və damaqlarına. Necə ki bizdə bir qrup insanlar Məhərrəm ayı girəndə mömin olur, Məhərrəm ayı çıxandan sonra yenə də əyyaş və ya xuddakı digər işləri ilə məşğul olur, öz keyfindədir. Amma Məhərrəm ayında düzəlir. Yəni bir qrup müsəlman da Rəcəb ayında özünü düzəldir və sonra öz keyfinə davam edir. Dəyərlilər Müslimlər. Eee bu yanlış iş görəmləri qoyaq bir tərəfə. Kim ibadət edirsə, hökmən və hökmən həmen ibadətin qaynağı olsun etsin. Özünüzü hədərə yerə incitməyin. Çünki ibadət elə bir şeydir ki, orada Allahın izni olmalıdır. Rəsulullahın göstərişi olmalıdır. Ona görə də mən sizə ən etibarlı ünvanla Qur'an'dan və sünnədən varid olan bu Rəcəb ayında nə etməyə olar onu diqqətinizə çatdıracağam. İndi burada dinləyici dinləyicilərimizdən ola bilsin ki, ola bilsin ki, kimisi düşünsün ki, sən öz sözünü danış, mən bunu bildiyimi edəcəyəm. Bu sənin seçimindir, problem deyil. Sən tutaq ki, bu Rəcəb ayında oruç tutsan Rəcəb ayına məxsus. Bu od məcəllədir ki, sən küfr etmisən, oruç tutmusan. Amma özünü aldatma. Rəcəb ayına məxsus oruç yoxdur. Bu aya məxsus deyil. Tutursansa sadəcə olaraq orucu çoxaltmaq istəyirsən, problem yoxdur. Amma dəlil də gətirmə. Rəsulullah belə edib, xeyr etməyib. Kim bilirsə səhih bir hədis gətirsin. Yoxdur. Yoxdur. Bəli, dəyərli müsəlmanlar. Gələk Rəcəb ayına. Ümumiyyətlə Rəcəb ayı İslam təqvimində 12 aydan biridir. Təbiir edir ki, təqvim ümumiyyətlə 12-dir, dəyərli müsəlmanlar. Tarix yarananı, insanlıq yarananı təqvim 12 aydır. Təqvimdə 12 ay olmuşdur. الله رسول صلى الله عليه وسلم، قرآن كارم لتبون بو يرمشتر، "إن عدة الشهور عند الله اثنا عشر شهرا، اثنا عشر شهرا في كتاب الله يوم خلق السماوات والأرض، منها أربعة حرم، ذلك الدين القيم، فلا تظلموا فيهن أنفسكم". Allah yanında aylar 12-dir. Yer və göylər yarandığı müddətdən, tarixdən bu belədir. Yəni yer və göy yarandığı tarixdən Allah ayları 12 etmişdir. Yəni bu sistemi belə qurub ki, təsəffür edirsiniz, günəşin e, bir e, dövriyyəsi, günəşin bir dövriyyəsi və yuxudakı ayın bir dövriyyəsi. Bunlar hamısı tam təqvimlə bitir. Günəş 1 ilə bir dövriyyətdir, günəş dövriyyəsidir. Ayın bir dövriyyəsi 1 aydadır. Təsəvvür edirsiniz, gör bu nizam necə bu kainatda bu planetlər necə düzülüb ki, aya baxmaqla günü təyin edə bilirsən ki, bu gün ayın neçəsidir. Allah Subhanahu taala da deyir ki, təqvim həmişə 12 olmuşdur. Bu 12 aydan 4 ayı haram ay idi. Haram ay nədir? Yəni bu həmən 4 ayda döyüş, e konfliktlərdən uzaq durmaq lazımdı. Bu aylarda mümkün qədər əkin və ibadətlə məşğul olardı ərəblər, hətta İslamdan qabaq. Bu aylar Allahın rəsulu sallallahu alayhi və sallam Hansı ay olduğunu bizə bildirmişdi. Quranda bildirilməmişdi. Quranda deyir 4 aydır. Minha arbaatun hulm. Ondan 4-ü haram aydır. Amma adları qeyd olunmamışdı. Adları qeyd olunmuşdu İmam Buxarının rəvayət etdiyi səhih hədisdə ki, Rəsulullah sallallahu alayhi və sallam buyurur ki, haram aylar ilimiz 12 aydır. 12 aydan 4-ü haram aydır. 3-ü ardıcıldı. Zulqaada, Zulhijja və Muharram ayları ardıcıldır. Ondan sonra isə gəlir Rəcab ayı. Rəcab ayı gəlir. Deməli, e, yəni 4-cü Rəcab ayıdır. Rəcab ayı bunlardan ayrılır, məsafədədir. Deməli, bu 4 ay haram aydır. Ərəblər İslamdan qabaq da bu 4 ayda döyüşməzdilər. İbadət edər, əkin işləri ilə məşğul olardılar. Məcbur qalınsaydı döyüş olardı. Deməli haram aylardandır deyə, bəli, Rəcəb ayı da bu dördəndir deyə, bəli, müsəlmanların yanında Rəcəb ayının hörməti vardır. Bu şəkildə ki, haram aylardandır. Bu şəkildə hörməti var. Rəcəb sözünün mənası da böyütmək, ucaltmaq mənasını verir. Çünki qədimidən ərəblər nədənsə bu ayda Bu ayət çox şişirtmişdirlər. Çünki bu ayda məxsus qurbanlar zaddar kəsərdilər. İslam gəldi, bütün bunları ləğv etdi. Ki indi onu e, səhih hədisdə ona o mövzuya toxunacağıq. Bu 4 ayın yalnız hörməti bu idi. Deməli ərəblərdə Rəcəb ayında Atira qurbanı var idi. Atira qurbanı. Onu Rəcəb ayında kəsirdilər. <laughs> Allahın Resulü sallallahu alayhi ve sellem buyurmuşdur. "Lə fərə və lə ətirətə." Fər və ətirə qurbanı yoxdur. Hədis səhihdir, İmam Müslim rivayet etmişdir. Deməli, Rəcəb ayında qurban kəsmək olar, problem deyil. Amma həmen o müşriklər ki, İslamdan qabaq Rəcəb ayında məxsus qurban kəsidilər, Allahın Resulü sallallahu alayhi ve sellem onu qadağan etdi. Onu qadağan etdi. Və sonra Rəcəb ayında oruç tutmaq. Rəcəb ayında, Rəcəb ayına məxsus oruc yoxdur. Qurani-Kərimdə yoxdur, səhih sünnədə yoxdur, heç bir yerdə qeyd olunmamışdır. Ha, hə, deyim ki, Rəcəb ayında oruç tutmaq olmaz. Xeyr, olar. Haram aydır. İbadətləri çox altsan problem yoxdur amma Rəcəb ayına məxsus yoxdur. Bizim bildiyimiz kimi hər bir sünnəyə əməl edən müsəlmanlar, yəni axirətdə cənnətdə Reyyan cənnətini gəzmək istəyən möminlər təbiidir ki, hər ayda 3 gün oruç tutur. Ya ayın əvvəli, ortası, axırında və ya hər də ki, ağ günlərdə. Bildiyimiz bəyaz gecələr, bəyaz günlər günlərdə 3 gün oruç tuturlar müsəlmanlar. Hər ayın 13-ü, 14-ü, 15-i İslam təqvimi ilə. Sonra həftəlik var, 1-ci, 4-cü günlər. Hə bu orucuları tutursan. Hə istəsən biraz da artırsan, düşünürsən ki, haram aylardayam, biraz da artırım. Çünki haram aylarda, haram aylar məxusi ay olduğuna görə ola bilər buna görə çox aldasan. Amma Rəcəbə məxsus deyil. Bu haram aylara məxsus. Haram aylar dedik 4 aydır. Hər birində bunu edə bilərsən. Hər birində. Yəni xüsusən Rəcəbdə deyil. Deməli sizə dəylsə ki, Rəcəbin orucunu tuturam, birinci İslamda belə bir oruz yoxdur. Bəli, özümüzü aldatmayaq. Kimə də inanmısızsa, bunu etmişisə, günah heç görməmisiniz. Sadəcə olaraq bilin ki, bu Rəcəb ayına məxsus deyil. Edəndə niyyətiniz düzəldin. Düzəldin, çünki siz deyəndə Rəcəb ayının orucunu o zaman şəriətə yenilik gətirmiş olursan. Halbuki Allah Subhanahu Taala Məidə surəsində buyurur ki, "Bu gün din tamamlandı." Yəni o gün Haçan idi, Haçan ki Allahın Rəsuluna bu ayə nazil oldu. Vida həddə vaxtında. Ki artıq şəriət tamamlanmışdır. Şəriətə yeni şey gətirmək olmaz. Deməli oruc məsələsi də belədir. Bu aya məxsus oruc yoxdur. Sonra bəziləri elə düşünür ki, Rəcəb ayında ömrə etməyin savabı çoxdur. Ömrə ziyarətinə Rəcəb ayında getməyin savabı çoxdur. Rəcəb ayına məxsus ömrə də yoxdur. Yəni Rəcəb ayında ömrəyə gedərsənsə, alhamdulillah problem yoxdur. Amma Rəcəbə məxsus ömrə, yəni bu deyənlər var ha, bəziləri edirlər bunu, amma yoxdur belə bir şey belə bir şey yoxdur. Ərəcəb ayında görünən e, bir dəətlərdən biri də dediyimiz kimi rəğaib gecələridir. Rəğaib namazı. Ona dillər rəğaib qandili deyirlər. Türklərdə daha çox yayılmışdır bu. Halbuki Türklərdə ən məşhur olan məzhəb hən Əbu Hənifə məzhəbidir. Yəni Türklərin əksəriyyəti Hənəfi məsələbindədirlər. Halbuki İmam Əbu Hənifə bunu inkar edir. Rəğayıb namazı deyilən bir namazı inkar edir. Ümumiyyətlə bütün imamlar bu namazı inkar etmişdirlər. Elə bir xüsusi namaz yoxdur. Danışdığımız kimi 4-cü əsirdə ortaya çıxmış bir bidətdir. 4-cü əsirdə də artıq bütün imamlar dünyasını dəyişmişdi. Heç bir imam dövrünə təsadüf etmir. Deməli sonrakilərin ortaya gətirdiyi bir ətdir. Yəni məscidlərdə yığılırlar, xüsusi namazlar qıllırlar. Rəcab ayına məxsus qandil gecələri qeyd edirlər. E, yəni sən gecəvi ibadətlə keçirməkdə problem yoxdur. Nə gözəldir, ibadət et. Amma qandil gecələri kimi adını məxсусlaşdırma, elə şey yoxdur. Elə şey yoxdur. Sonra bəziləri iddia edir ki, e, bu ayda Allahın Rəsulü Mərhaj eləyib Xeyr, o bu ayda deyil. Allahın Resulünün doğumunu da bəziləri bu aya təsadüf etdiyini deyir. O da deyil. Olsaydı belə bir şey dəyişmirdi. Tutaq ki, Allahın Resulü sallallahu alayhi və sallamın dünyaya gəldiyi aydır. Allahın Resulünün dünyaya gəldiyi ay oruc onun üçün tutarlar ki, orucu Allah üçün tutulur. Allahın dediyi günlərdə tutula bilər. Allahın Resuluna məxsus oruc tutarlar. Allahın Resulü üçün qurban kəsərlər. Subhanallah. Bu ki şirktir, bu ki batildir. Umar radiyallahu anhu bilir siz necə bu məsələdə ciddi olub. Çünki e, bu müşriklərdə İslamdan qabaq varı idi deyə. İslam gəldi, bunları ləğv etdi. Umar radiyallahu anhu diqqətlə həmin vaxtı insanları izləyərdi. Görsəydi ki, biri oruç tutub ondan soruşardı nə orucunu tutmusan. O desəydi ki həftənin 1-ci 4-cü günü orucudur, onunla işi yox idi. Ya da ki hər ay 3 gün oruz var, o 3 gündən birini tutmuşam, problem değildi. Və ya o da desəydi ki mən günaşırı oruç tuturam, bəli, əcəb edirsən, elhamdülillah. Amma o desəydi ki Rəcəb ayı idi, orucu çoxaltmışam, onu yedizdirərdi yeməyi. Ömər kimi fəqih Sahabə və bir də bütün sahabelərin yaşadığı döənəmdir. Əli ibn Əbu Talib kimi, Talhakim Zubeyr kimi, Zeyd ibn Sabit kimi, yəni elimli sahabelərin yaşadığı bir dövrdə Ömər bunu edəndə onlar da hamısı buna təsdiq edərdilər ki, düz edirsən. Çünki qədimdə müşriklərin etdiyi adəti yaratmayın təzədən. Niyə oniyyətə Rəcəb ayını bu, bu şəkildə ibadat ayinə çevirirsiniz? İbadət edirsən Allah üçün et. Rəcəbə məxsus etmə. Bu müşriklərin adətidir. Deməli ərəblərdə qədim müşriklərdən var idi deyə kim onu oyatmaq istəyəndə Umar rəziyallahu anhu onun qarşısını alırdı. Amma bu sonradan sahabelərin dövrü keçdi, 4-cü əsrdə qanunlaşdı. Məscidlərə gəldi, məscidlərin imamları bunu qeyd etdilər. Böyle değerli Müslümanlar, deməli, Rəcəb ayına məxsus. Nə namazı var, nə oruc var, nə Umra ziyarəti var buna məxsus. Amma bu əməlləri bu ayda etmək gözəldir, olar. Problem yoxdur. Amma o niyyətə yox. Rəcəb ayının məxsusiliyi yalnız haram ayıdır budur. Rəsulullah Muhammad sallallahu alayhi ve sellem Reçeb ayında xüsusi namaz qılmayıb. Reçeb ayında xüsus oruç tutmayıb. Ona görə bunu bilək. Sadəcə olaraq ola bilər e, kimsə desin ki, yəni bir yandan deyirsiz ki, olmuyub, bir yandan deyirsiz etsəs problem deyil. Burada fərq nədir? Bax burada fərq budur. Sən ey müsəlman, bilicli müsəlman ol deynəvi bil. Biz bunu istəyirik ki, siz etdiyiniz əməlin adını biləsiniz. Çünki əməlin adını bilməyəndə, əməlin adını bilməyəndə gələn nəsil çaşacaq. Gələn nəsil bilməyəcək. Baxın, ilk dəfə İslama möhrün gəlməsi, möhür yəni yəni sənədlərin üzərinə vurulan möhürü demirəm. Yəni namaz qılanda bəzi insanlar e, önlərinə qoyurlar. İslamda bir e, firqə belə bir iş görür. Namaz qılanda qabağına torpaq parçası qoyur. O möhürün yaranma səbəbi bax belə elmini bilməməkdən olmuşdu. Halbuki elmini bilsəydilər o möhür pis niyyətə gəlməmişdi İslam'a. Səbəbini bilmədilər. Bu gün isə insanlar möhürlə şirk edir. Yaranma səbəbi nə idi? Hüseynə rəziyallahu anhu-nun ziyarətinə gedən bir qrup insanlar, bir qrup insanlar, tutaq ki e, İraqa yolu düşmüşdü, ora yolu düşmüşdü, gedib Həzrət Hüseynin məzarını da ziyarət etmişdi. Bu şəkildə ziyarət etsə problem yoxdur. Yəni ora getmişəm Oradayam, orada işim var. Elə gəlmişkən Hüseyn radiusullah anhu'nun məzarını da ziyarət etsən bir problem yoxdur. Amma evindən getsən ki mənim Hüseynin məzarını ziyarətinə gedirəm, bu qadağandır, olmaz. Hüseynə görə yox ha, heç kəs üçün olmaz. Heç şəxsin məzarına getmək bu niyyətə olmaz. Deməli, bir qrup insan bu şəkildə Hüseyn radiusullah anhu'nun məzarını ziyarət edənlər xatirə olaraq İraq torpağından, Kərbəla torpağından yadigar özü ilə götürmüşdü. Ondan digərləri soruşanda ki, bu nə torpaqdır səndə? deyirdi, Kərbəla'nı xatırlamaq üçün götürmüşəm. Olar torpağıdır. Ha, heç kəs də ona reaksiya vermirdi. Heç elmlilər də buna reaksiya vermirdilər. Deyirlər ki, aha burda nə var ki, xatırlamaq üçün götürüb Bir problem yox idi. Nə qədər ocraydı, problem yox idi. Həmin nəsil öldü. Həmin nəslin övladları gəldi. Həmin nəslin övladları hələ bu çəhinə nəsil ölməmiş, onlar görürdülər ki, babalarının nəsə hörmət elədiyi bir obuc torpaq var onda. Baba, bu nə torpaqdır? Bu Kərbəla torpağıdır. Hə, uşaqlar bildi ki, bu Kərbəla torpağıdır, amma elimi öyrətmədi ki, ona ki, övladım, bu torpaq başqa bir şey deyil, ha, bu torpaqdır ayaq altında qalır. Əslində heç çox seviləcək bir şey də deyil. Çünki Hüseyn (r.a.)-un qanı tökülüb onun üstünə. Yəni heç çox da seviləcək bir şey, hadisə də olmayıb. Yəni ora Hüseyn bunun üzərində şəhid olub. Sadəcə olaraq mənə bu xatirələrimi yad etdirir. Çaş ki başa salaydılar, demədilər. Həmen ikinci nəsil bu torpaq məxfusi torpaqdır düşüncəsi onda oldu. 3-cü nəsil gəldiksə, 3-cü nəsil artıq İslam tarixində 3-cü yüzyılda. Çünki 300 yüz neçə il sonra bir qrup insan torpaqdan mühür düzəltdilər. Bu onlara deyəndə, bu nədir? Deyir, bizim atamız, babamız bu torpağı öpüb gözləri üstə qoyurdular. Elə biz də yerə səcdə edirik ki, elə ondansa bunu düzəldib qabağımıza qoyaq. Baxın, Onun sonra bilikli insanlar reaksiya verməyə başladılar ki, olmaz, belə şey etməyin. Hətta məscidlərə onları buraxmırdılar ki, olmaz, belə şey düzəltməyin, bu bütbərləslik idi. Bütbərlər bir şey düzəldib qabağına qoyur. Bəziləri deyir, səccadə də sərisən də, xalça sərisən də, bəs onu xüsusi düzəltməmisən? Bəli, o xüsusi səcdə üçün düzəltməyib. O xalçadır, ayaq altındadır. Xalçadır. Sadəcə olaraq namaz qılanda axır gerə üzünü bir yerə qoyasan da, ha, hə, xalçaya düşürük, xalçaya qoyuruq. Olmasaydı torpağa qoyardıq. Taxta olsa, taxtaya qoyuruq. Yəni ayağımızın altı nədirsə ona qoyuruq. Xüsusiləşməz, xüsusi bir şey. Düzəltmək qadağandır. Ona görə də baxın, səbəbi bilinmədi. Niyə yaranmışdı, səbəbini bilmədilər. 3 nəsildən sonra yenidən özünə müsəlman deyən insanlar torpaqdan büt düzəldib ona ibadat etdilər. İndi dinləyicilərimizdən bir qrupu buna reaksiya verəcək. Siz buna reaksiya verməsəz də sizi nə qızıqlandırmaq, nə də sizi qəzəbləndirmək fikrimiz var. Amma gerçək nədir? Onu bilin, ey Allahın qulları. Allah şahiddir ki, bir gün biləcəksiz, gec olacaq. Nə qədər nəfəsin gedir, gəlir, yığışdır qabağından o şeyləri. Bidət də bidəətdir. Yanlış bir şeydir. Torpağa səcdə edirəm. Dediğin söz düzdür, amma düzəltdiyin şey bidəətdir. Etmə elə şey. Allahın Resulü etməyib, sahabeləri etməyib, Hüseyn radiyallahu anhu etməyib. Halbuki Hüseynin şəhid olduğu torpaqdan qiymətli torpaqdır, Məkkə torpağı. Hüseyn radiyallahu anhu belə şey düzəldib gətirməyib ki, mənim babamın torpağıdır, babamın qəbrinin torpağıdır və yaxud da ki, atam atamın e, öldüyü torpağın e, yadigarını götürürəm. Hüseyn rəziyallahu etməyib. Sən nə edirsən? Sən özünü kimə bənzədirsən? Şah İsmaila. Hə bax ona görə də e, bu sonradan yaranmasının səbəbi dövründə yaşayan elimli insanların bildirməməsidir. Bu gün sizə də deyəndə ki, Rəcəb ayına məxsus ibadət yoxdur. Hə, on, onun çündür ki, siz biləsiz ki, Rəcəb ayı O biri aylardan biridir. Başqa bir şey yoxdur bunun üçün. Ramazanda var məxsus ibadat. Zilhicca ayında var məxsus ibadat. Biz də onu sizə deyirik. Çünki deyəndə Qurandan dəlil gətiririk. Hədisdən dəlil gətiririk. Amma bunlarda yoxdur. İbadət də edəndə sadəcə olaraq, bəli, bu ay haram aydır, mən ibadəti çoxaldıram. Bəli, bu cür edin. Allah Subhanahu taala sizə bərəkət versin. Orucları çoxaltdın. Resmi bir problemi yoxdur, amma xüsusi namaz yoxdur. Gece namazına qax uzun qıl. Bir dənə Qur'an oxu namazın içində. Nə qədə bacarsan uzat. Könül sənin, güc sənin. Nə qədə bacarsan, amma olan əməli et. Gece namazını uzun qıl. Dinən ki, Rəcəb ayıdır, haram aylardan biri başladı. Gece namazını uzun qılacağam. Hə, gece namazı, adını düz qoy. Rəcəb ayına xüsusi namaz qandil gecəsi yoxdur bu şeylər. Allah Subhanahu taala bizi dinində sabit etsin və bizi dində bilici etsin. Bilici, yəni nə edir, onun cavabını bilir. Bu nə gözəl dindir. Bu da, eee, bizim də bunu xalqımıza, ümmətə çatdırmağı özümüzə borc bilirik bəzilərinin acığı gəlsə də, bəziləri xoşlamasa da, yetər ki Rəbbimiz xoşlasın və inanırıq ki, o bu gün xoşlamayan insan bir gün qiyamət günü bir-birimizi bağrımıza basıb deyəcük. Axı həqiqətən də bizə dünyada değildi. Yəni bu söz sizə deyilib. Həccət sizə çatmışdı. Düzgün əməl etmək sizdən xahiş olunur ki, etdiyiniz ibadətləri düzgün Allah və Rəsulunun sözlərinə əsaslanaq. Və səlamun aleykum və rəhmetullah və bərəkətu.